Xəbər verdiyimiz kimi dünən Azərbaycanda koronavirusa yoluxanların sayı 40, sağalanların sayı isə 50 nəfər olub. Ümumilikdə son bir neçə gündə ölkə ərazisində koronavirusa yoluxanların sayı azalmağa doğru gedir. Əgər yoluxma sayı aprel 20-sinə kimi azalma tendensiyası ilə davam etsə, ölkə ərazisində karantin rejimi ləğv edilə bilərmi? Bununla bağlı danışan Milli Məclisdə Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev bildirib ki, karantin rejimi ilə bağlı bütün qərarları Nazirlər Kabineti yanında yaradılmış operativ qərargah verəcək. Karantin rejimi elədir ki, onun haqqında hər kəsin subyektiv fikir söyləməsi doğru deyil. Operativ qərargah dünyada gedən prosesləri və Azərbaycanda pandemiyanın meyillərini müəyyən edərək qərar verəcək. İki gündür ki, yoluxma sayında azalma var. Bu bizi çox sevindirir. Bu həftə ərzində enmələr davam edərsə, təbii ki, yaxın zamanda karantin rejiminin daha yüngül birləşdirilmiş formasına keçərik. Düşünmürəm ki, biz birdən-birə karantin rejimindən imtina etməliyik. Karantin rejimindən tam imtina yox, biraz yüngülləşdirməsindən söhbət gedə bilər. Koronavirus pandemiyasının belə bir xüsusiyyəti var ki, bir həftə içində azalma olsa da, digər həftədə artım ola bilər. Düşünürəm ki, 14 günlük deyil, 28 günlük müddəti gözləmək lazımdır. Elə yoluxan insanlar var ki, inkubasiya dövrü ilə gedə bilər. Daha sonraki mərhələlərdə aşkar oluna bilər. Buna görə də düşünmürəm ki, aprelin 20-sində biz karantin rejimindən tam imtina edə bilərik. Hər halda bu azalma davam etsə, karantin rejimi bölgələr üzrə müəyyən şərtlərini yüngülləşdirmək olar. Mayın əvvəllərinə qədər biz hələ də karantin rejimini davam etdirməliyik deyə o bildirib.